Valla saxlamadın eləmi? Sənin indi gör şəklini çəkirəm, nömrəni, hər şeyin düşdü. Gör indi səni şikayət edirəm yoxsa yox, dayan. O qabaqda gedən avtobus var, ya, onu tanıyırsan? Yox qardaş, yox, nə olub ki o? Bayaq Astanovkada əl elədim, məni götürmədi. Nömrəsini zadın, hər şeyini çəkmişəm. Onu verəcəm Bakıya isə. Videosunu, şəklini, hər şeyini çəkmişəm, məni götürmədi. İndi gör onu şikayət eləyirəm yoxsa yox, dayan tələsməsin. Buyurun müəllim, nəsə olmuşdu? Bu paytaxt salatı biraz turşu idi, dalı gəlir elə bil. Yenisi ilə əvəz eləyim bu dəqiqə. Yox, yenisi ilə əvəz eləmək lazım deyil. Siz gedin narahat olmayın, mən bilirəm nə alacağam. Baxın, neçənci səfərdir gəlirəm bura, ücə paytaxt salatından dad gəlir. Bax, mən neyniyim? Mən buna pul vermişəm, mən nə qarmalıyam? Bunu niyə belə eləyirsiniz? Rəis, axşamınız xeyir olsun. Rəis, bu bizim binanın qabağında 3-4 dənə cavan uşaqdır. Hır-hahır gülürlər, yata bilmirik. Anam da xəstə adamdır, sabah durub işə gedəcək. Sağ qurbanım, bir post patrul göndər. Bunları götürün buradan. Ay çox nadir uşaqlardır. Keçən səfər burada həyət evi var, onu yandırıblar. Qoymur bu binadakı cəmaat yatsın. Gəlin, gəlin sən Allah götürün bu bina cəmaat bunların əlindən cana yığılıb.